Rusya Xarici İşlər Nazirinin keçmiş mavini Georgi Kunadze xarici agent kimi tanınıb. RTV Rusya kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, bu barədə Rusiya Ədliyyə Nazirliyinin saytında rəsmi məlumat yerləşdirilib. Kunadze Rusiyanın mənfi imicini yaratmağa yönəlmiş yalan məlumatlar, habelə ölkənin dövlət orqanlarının qəbul elədiyi qərarlar və onların yeritdiyi siyasət, habelə Rusiya Federasiyası Silahlı Qüvvələrinin hərəkətləri barədə yalan və saxta məlumatlar yayıb. O, həmçinin xarici strukturların təqdim elədiyi informasiya platformalarında mütəmadi olaraq çıxış edib. Məlumatda belə qeyd olunur.